Nermin xanım eşidirik sizi. Mən bir kəlmə deyim sonra danışar. Hə. Deməli 2009-cu ilə kimi mən ora şoya getmişəm. Hə. Toyların şosu 2009. Hə hə. Neçə il keçib üstündən? Neçə ildir sən ardıydın ay xanım? O gün çünki mən illərlə işlədiyim şadlıq evləri var ki, şolarına gedirəm. Hamısı da yadımdadır hansı 2009-da kimi mən orada şouda işləmişəm. 2009-dan sonra çıxmışam. Niyə? Ay xanım, o gün bundan qabaq nə baş verib? Zahidə nə edib sizə? Bir dəqiqə üzr istəyirəm. Buyurun. Buyur. Alo. Hə, buyurun, buyurun xanım. Elgiz müəllim, mən böyük bir dramatik hadisə söyləmirəm. Həyatımda olan 2-3 cümlə ilə bir şeyi çatdırmaq istəyirəm. Buyurun. Söhbət nədən gedir? Mən efirdə gördüm, istədim eləməyəm, amma mən özüm həyatda da hər kəs tanıyan bilir. Mən həmişə haqqaniyyətlə davranan xanım olmuşam. İşimdə də eləyəm, həyatımda da, hər yerdə də. Sadəcə, bax, biz bayaq dedim, 4 nəfər musiqiçi ilə, 3 musiqiçi, oxuyan oğlan, bir də mən çalışırdıq. Öz də gözəl doğranın idarəçisi var idi, Tariyel müəllim, adı Tariyel. Xanım, konkret məsələyə keçin. Mən neyimə lazımdır, filan kəs belə idi fikir. Tamam, tamam, okey. Bir gün idarəçi adam gəldi bizə, dedi dünəndən mən o qədər pis olmuşam, sizi o qədər çox sevirəm. Mənim orada da publikam var idi. Dedi, o qədər sizdən razıyam, mən istəməzdim belə olsun, amma mən burada arendatıram. Müdiri dedi, axşam məni çağırdı, çünki bura dedi onun yeridir. Zahidə də ona qədər, ora gəlirdi bir neçə dəfə, bir neçə insanlarla istirahat edirdilər, belə deyim. Bizlə də çox gözəl münasibəti var idi. Kişi gəldi, bir dəmə qadın köməkçisi var idi, kişi də. Bizə də süfrə açdılar, yola salma mərasimi kimi həmin gün. Dedi, müdür məni çağırdı, dedi ki, Zahidə dəstəsindən orada işləmək istəyir. O adamlar geçsinler. İşlemek istiyor yok. Beni davet edemezler. Ben demek istedim. Belə haqsızdır, onda okey, baş üstə. Belə haqsızlığa mən qəbul eləmədiyim üçün zəng elədim. O ki, qaldı, iki cümlə də deyim, Elgiz müəllim. Orada sizin vəkil var, Zülfiyə xanım. Çox böyük hörmətim var mənim ona. Çox da ətrafımda onun mən təbliğatçısıyam qadın olaraq. Bilər, bilməz deməsin ki, bu qadın özünü reklam eləyir. Əvvəla, mən ucuz yolla reklama qaçmaq kimi çirkin niyyətə getmərəm. Başqa məqsəd nədir? Sən gör nə qədər paxılsan ki, indiyə qədər sən tanınmamısan. Gör nə qədər paxılsan sən. Zahidənin adını bizim evdəki 7-8 adamı mənim... Sən gör nə qədər egoist insansan ki, zəng elirsən bura. Deyirsən ki, Zahidə Günəşin rəfiqəsiyəm. Sən kimi insan mənə rəfiqəm yoxu, kölgəmdən belə keçə bilməz. Yaxşı? Yaxşı. Az qazansın, popüler də olsun. Ondan sonra... Məni bütün musiqiçilər bilir ki, uşaqla uşağam, böyüklə böyüyəm. Zəif musiqiçi mən gözəl təqdim eləyirəm belə. Qəlbim qırmamaq üçün. Sadəcə haqsızlıq adına bunu demək istədim. Hər kəsə də sevgilərimi, salamlarımı göndərirəm, sağ olun. Minnətdarım. Vay, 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 böyük bir şey olub. Bax, belə deyir, böyük şey olub. Onu gətiriblər, onu çıxar. Nə olsun ki, bugün mən televiziyada işləmirəm. Başda söz tap olaraq, mən haqqında qızan olub. Kimsə gəlir, mən gəlir. Yəni, bu həyat budur da. Bir yerə gedir. Özdəki üstündən də 14 il keçib. Üstündən 14 il keçib. Vay, o qurtları bəsləyib, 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 yedirdi. Yox, bu məsələ başqa məsələdir. Kimsə öyrədir nəsə. Vay, vay, vay. Yox, ortada. Bir dəqiqə. İndi bilmirəm, onlar hamısı efirə getdi, yox. Siz bir-bir adlar, məkanlar, reklam. Bəli, bəli. Bilirsiniz? Onu verməsinlər. İndi... Əv getmə də onlar. Adlar sırayla başladı ki, birinci məkanı başladı reklamı. Bir neçə dəfə adını çəkdi. Sonra oranın müdürünü başladı tərifləmə. Bir neçə yerə çoxdur, mən çox fərqi var ki. Mən zəng edirəm, deyərəm ki, istəyirəm. Deməli, mən düz demişəm də reklamda. Aydın.